Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Bakının hədəfi Zəngəzur dəhlizidir və bunu almaq istəyir erməni politoloq. Azərbaycan rəhbəri qalib mövqeyindən çıxış edir. Yeni Sabahs xəbər verir ki, bu sözləri erməni politoloq Armen Baqdasaryan media şərhində deyib. Baqdasaryan Azərbaycan prezidentinin regional məsələləri MDB dövlət başçıları şurasının iclasında qaldırmasından və ümumiyyətlə İlham Əliyevin müxtəlif platformalarda maksimum istifadə etməsindən narahatlığını da dilə gətirib. O, MDB meydanının bu məsələlərə aidiyyatı olmadığını deməklə təsəlli tapmağa çalışıb. Onun sözlərinə görə Azərbaycanla Ermənistan arasında problemi üç tərəfli bəyanat tənzimləyir. Ancaq məsələ ondadır ki, Paşinyanın təklif etdikləri Azərbaycana lazım deyil. Paşinyan mina xəritələrini verməyi, delimitasiya və demarkasiya prosesini başlatmağı, kommunikasiyaları açmağı və atəşkəs rejiminin qorunması üçün nəzarəti gücləndirməyi təklif edir. Bakının isə ilk növbədə hədəfi Zəngəzur dəhlizidir və bunu almaq istəyir. Baqdasaryan deyib ki, 44 günlük müharibədən bəri heç nə dəyişməyib. Bakının mövqeyi də ciddi şəkildə müttəfiqləri tərəfindən dəstəklənir. Xüsusilə yada salın ki, müharibə vaxtı heç bir beynəlxalq təşkilat, heç bir dövlət Azərbaycanı itham etmədi. Bakı bilir ki, ərazi bütövlüyü məsələsində beynəlxalq aləm onu dəstəkləyir və bundan status məsələsində istifadə edir.